Onunla söhbətimdə o deyirdi ki, mənim yolum budur və bu yolda mən hər şeyə hazıram. Və o haqlı idi. Və bugün mən də bu yolla gedirəm. Bu yol, yəni o qədər də necə deyirlər, rahat yol deyil. Bütün ölkənin məsuliyyəti mənim üzərimdə. Bütün deməli çətinliklər yaxud da ki problemlər mən çözməliyəm. Amma mən əgər buna gedirəmsə, mən məsuliyyəti dərk etməliyəm. Əgər gedirəmsə, mən anlamalıyam ki, artıq mənim həyatımda bir xətt var. O xətti mən keçdim. Mən artıq özümə məxsus deyiləm. Mən Cumhurbaşqanıyam. Mən xalqı təmsil edirəm və gərək hər bir hərəkətimlə, addımımla elə edəm ki, Azərbaycan daha da möhkəm olsun, Azərbaycan xalqı daha da güclənsin, ölkəmiz qalxsın, daha da bizim müstəqilliyimiz sarsılmaz olsun. Yəni bu şuurlu bir seçim. Atamın seçimi idi, bugün də mənim seçimimdir. Həyat belədir.